Fahişəliklə məşğul olan qadınlar üçün cəzaların ləğvi təklif edilir. Bunun qəti əleyhinəyəm. Ona görə ki, bu başqalarını da şirinlikləşdirər. Unikal xəbər verir ki, bu sözləri Milli Məclisdə keçirilən ictimai dinləmədə deputat Tahir Kərimli deyib. Bizim Azərbaycan qadınının xanım xatın statusuna böyük xələl gətirər deyə deputat sözlərini əlavə edib. Məlumat üçün xatırladaq ki, Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin 2022-ci il üzrə məlumatında fahişəliklə məşğul olan qadınlar üçün cəza nəzərdə tutan hüquqi müddiaların ləğv edilməsi təklif edilir. Hesabatda qadınları cinsi istismara məruz qoyan cinayətkarların, o cümlədən gəlir məqsədli cinsi əlaqəyə məcbur edən şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsi də təklif olunur.